İranda casusluq ittihamı ilə həbs olunan Azərbaycanlı tələbə Fərid Səfərlinin anası Dilarə Əskərova Xarici İşlər Naziri Ceyhun Bayramova müraciət ünvanlayıb. Müraciətdə deyilir, 4 aydan çoxdur ki, oğlum Fərid İranda günahsız yerə saxlanılır, hüquqları pozulur, məhkəmədə fars dilində dindirilir. Bugünə kimi Fərid nə Azərbaycan, nə də İran tərəfdən vəkillə təmin olunmayıb. O, cinayətkar olduğuna görə həbs olunsaydı, heç kimə ağız açmazdım. Deyərdim, zəhmət çəksin, cəzasını çəksin. Amma hamı çox gözəl bilir ki, Fərid Azərbaycan vətəndaşı olduğuna görə həbs olunub. Ona görə də sizdən xahiş edirəm, onun müdafiəsinə Azərbaycan dövləti adına səylərinizi əsirgəməyəsiniz. Fəridin vəkillə təmin olunması prosesinin sürətlənməsinə, Azərbaycandan da bir vəkilin bu işə cəlb olunmasına, mənimlə yenidən telefonla əlaqəsinin qurulmasına, vəkillə təmin olunana qədər konsulluq işçilərindən kiminsə onun məhkəməsində iştirak etməsinə və ən nəhayət, avqustda mənim onunla görüşməyimə şərait yaradasınız. Son danışığımızda Fərid mənə sual verdi ki, niyə Azərbaycan tərəfdən məhkəmə ilə heç kim maraqlanmır? Mən inanıram ki, siz mənim çağırışıma biganə qalmayacaqsınız.